Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Oktyabrın 1-dən rayonlararası sərnişin daşımada COVID pasportu tələb olunacaq. Ölkənin şəhər və rayonlarından dəmir yolu nəqliyyatı və avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımaları həyata keçirilərkən, yaş 18-dən aşağı olan şəxslər istisna olmaqla, sərnişinlərdən 2021-ci il 1 oktyabr tarixindən etibarən COVID-19'a qarşı birinci doza, 2021-ci il 1 noyabr tarixindən etibarən isə ikinci doza peyvənd olunması və ya COVID-19'a qarşı immunitet sertifikatının olması tələb olunacaq. Bu barədə Valyuta AS-a operativ qərargahdan məlumat verilib. Qeyd edilib ki, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu arasında müntəzəm sərnişin daşımalar istisna olmaqla ölkənin şəhər və rayonlarından dəmir yolu nəqliyyatı və avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımaları taksi minik avtomobilləri ilə sərnişin daşımaları istisna olmaqla həyata keçirilərkən yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla sərnişinlərdən 2021-ci il 1 oktyabr tarixindən etibarən COVID-19'a qarşı birinci doza, 2021-ci il 1 noyabr tarixindən etibarən isə ikinci doza peyvənd olunması və ya COVID-19'a qarşı immunitet sertifikatının olması tələb olunur.